Salam, hər kəs salamlayıram. Mən Hüseyin Bəhmədov, Mərkəzi Gömrük Hospitalının həkim ortoped travmatoloqları. Bugünkü mövzumuz diz oynaqlarında min hissədələnmələrinə həsr olunur. Bildiyimiz kimi min hissədələnmələri bizim praktikamızda tez-tez sıxı rast gəlinən bir zədələnmələrdir. Diz oynağı hərəkətli bir oynaq olduğu üçün və diz oynağında menisklər oynaqda balansı, amortizasiyanı, hərəkətliliyi saxlamağa xidmət edən bir qığırdaq elementləridir. Diz oynağında bayırda və iç tərəfdə olmaqla biz bunlara medial və lateral menisklər deyirik. C şəkilli və yaxud aypara şəklində menisklər olur. Bunlar adətən oynağın kənarında olur və dediyim kimi oynağın amortizasiyasının balansını saxlamağa xidmət edir. Adətən menis zədələnmələri daha sıx rast gəldiyimiz idman zədələnmələrindən ola bilir. Digər isə adi qaçma hərəkətlərindən, oturub durma hərəkətlərindən də menisklər zədələnə bilər. Ən çox menis zədələnmələri biz rast gəlirik medial menis zədələnmələrinə. Səbəb isə medial menisk daha çox oynaq kapsuluna bitişik yapışıqlıq olduğu üçün və zədələnmələrdə istər idman travmaları və istər məişət travmalarında daha çox medial menis zədələnmələrinə rast gəlinir. Adətən menis yırtıqları bir neçə formada ola bilir. Bunlar adətən boylama, uzunluğa və daha belə deyək, oynaqda blok yaradan bir forması isə deməli bel sapı, buna bucket handle yırtığı da deyilir. Oynaqlarda menis zədələnmələrinin əlamətləri olaraq oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudluğu, diz oynaqlarında kilitlənmələr olur və digər xəstələr boşa getmələrindən, ayaqlarında boşa getmələrdən şikayət edir ki, gəzdikdə hətta bir elə bir yıxılacam deyə yıxılma təhlükəsi ilə, tez-tez burxulma təhlükəsi ilə qarşılaşırlar. Menis yırtıqlarının müalicə taktikasına gəldikdə, təbii ki, burada cərrahi müalicə, az invaziv cərrahiyyədən istifadə olunur. Bunlara biz artroskopik menisk əməliyyatları deyilir. Artroskopik oynaq əməliyyatları adətən menisklərin hissəvi parsial menisklektomiyası aparılır. Adətən infrapatellər iki dəlikdən, bayır və içəri tərəfdən dəliklərdən 0,5 cm dəliklərdən oynaq boşluğuna daxil olunaraq kəsici və hamarlayıcı alətlərdən istifadə olunur və meniskin zədələnmiş oynaq səthində oynaqda hərəkətə mane törədən hissəsi kəsilib təmizlənilir. Bəzi hallarda isə bu zədələnmə sahəsi böyük olduğu halda və meniskin 3-də 2-sini əhatə etdiyi hallarda menisklərin hətta tikilməsi əməliyyatda aparılır. Yenə bunlar hamısı qapalı şəkildə artroskopik aparılır və menisklər tikilərək təmir edilir. Menisk əməliyyatının aparılması gündəlik həyatda çox bir aktual bir məqamdır. Mən xəstələrimizə, pasientlərimizə bir mesaj vermək istəyirəm ki, yəni menis zədələnmələri istər gənc yaşlarda olsun, istər orta yaşlarda olsun, əgər menis zədələnmələri və yırtığı varsa, mütləq şəkildə onlara cərrahi müdaxiləyə ehtiyac olur. Çünki yırtılmış meniskləri öz-özlərini bərpa etmir bir mənalı şəkildə. Və cərrahi əməliyyatında aparılmasının bir yaş məhdudiyyəti də var, onu da qeyd etmək istəyərdim. Çünki əgər oynaq qığırdağı normal vəziyyətdədirsə, oynaq qığırdağı normal vəziyyəti, yəni oynaqda qığırdaqda qığırdaq incəlməsi birinci dərəcə və ikinci dərəcə keçid hallarına qədər, yəni bu da maksimum xəstələrin yaş kateqoriyası 55-56 yaşa qədər, yəni bu yaş dövrlərinə qədər oynaqlarda menisk əməliyyatı aparıla bilir. Və xəstələr də bu əməliyyatdan sonra öz normal, ağrısız və dinamik həyatlarına davam etdirə bilirlər.